Birləşmiş Ştatlar Senatı səs çoxluğu ilə Ukraynaya 4.1 milyard dollarlıq yardım paketi ilə bağlı səs verməni təsdiqləyib. Bu barədə məlumat qanunverici orqanın yuxarı palatasının saytında yayımlanıb. Qanun layihəsinin qəbulu təklifi üzrə müzakirələrin başa çatdırılması məsələsinin lehinə 81 senator, əleyhinə isə 11 qanunverici səs verib. Belə ki, paket üzrə müzakirə üçün ayrılan vaxt 30 saatla məhdudlaşdırılıb. Gözlənildiyi kimi, mayın 18-də senatorların əksəriyyəti bu təşəbbüsü təsdiq edəcək. Daha sonra Birləşmiş Ştatların prezidenti Joe Biden onu imzalayacaq. Qanun layihəsi üzrə yekun səs vermə həftənin sonuna planlaşdırılır. Bildirilib ki, Kentaki ştatından olan respublikancı senator Rand Paul qanun layihəsinin sürətləndirilmiş qəbuluna mane olub. Ötən həftə Konqress nümayəndələr palatası Ukraynaya əlavə yardımın göstərilməsinə dair qanun layihəsini təsdiqləyib. 368 Konqressmen, demokratlar və respublikaçların əksəriyyəti onun lehinə, 57 respublikachi isə əleyhinə səs verib. Qanun layihəsi Ukrayna ordusu və milli təhlükəsizlik qüvvələrinə təlim, avadanlıq, silah, maddi-texniki dəstəy, təchizat və xidmətlər daxil olmaqla 6 milyard dollarlıq təhlükəsizlik yardımını, qaçqınlara isə 900 milyon dollar dəstək, o cümlədən onların mənzillə təmin olunması və dil kursunu nəzərdə tutur. Qanun layihəsində nəzərdə tutulan vəsaitin təxminən 8.7 milyard dolları Ukraynada təcili ehtiyacların ödənilməsi üçün iqtisadi dəstək fonduna yönəldiləcək. Qeyd olunur ki, Nümayəndələr Palatasının təklif etdiyi qanun layihəsində Ukraynaya hərbi və humanitar yardım üçün əlavə 3.4 milyard dollar nəzərdə tutulub. Joe Biden daha əvvəl Konqresə əlavə maliyyə üçün sorğu göndərmişdi. O, ilkin olaraq Kiyevə planın artıq yardım üçün 33 milyard dollar ayırmaqı təklif edib. Sonradan Konqresdə bu məbləğ 40 milyard dollara yüksəlib. Xüsusilə də hərbi texnikanın təminatına daha çox vəsaitin ayrılması təklif edilib. Beləliklə təqribən 20 milyard dollar birbaşa hərbi yardıma, o cümlədən Ukrayna hərbiçilərinin təlimi və təchizatına, həmçinin Amerikanın silah ehtiyatlarının artırılmasına yönəldiləcək.